Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Sizin səhət proqramında hər birinizi xoş gördük. Bugün də çox peşəkar bir həkim qonağımızdır. Həkimimiz kimdir? Doktor Can Polad Klinikasının həkim androloqu, Ukrayna Androloqlar Assosiasiyasının üzvü Hidayət Mustafayev bizimlə bərabərdir. Həkim, xoş gəlmişsiniz. Sizi də xoş gördük. Və bugün təbii ki, bizim artıq, belə deyək də, daimi tamaşaçılarımız bilir ki, siz gələndə cinsiyyət yolu xəstəliklər, cinsiyyət sistemi xəstəliklərindən sonsuzluqdan və kişilərdə ümumiyyətlə daha çox, belə deyək, rast gəlinən xəstəlik lərdən danışırsınız. Ona görə də buyurun, söz yenə də sizdədir. Çox sağ olun. Yəni bu mövzu çox aktual bir mövzudur. Ona görə ki, ümumiyyətcə cinsiyyət sistemli xəstəlikləri insanın bütün psixologiyasına, eyni zamanda insanın bütün davranışına və bütün orqanizmin fəaliyyətinə təsir göstərən, eyni zamanda onları müəyyən bir xəstəlikdən xilas olunmasına kömək edən faktordur. Ona görə də biz bu məsələyə həmişə geniş əhəmiyyət veririk ki, bu xəstəliyin yayılması yollarında insanların daşıya biləcək rol çox böyüdü. Ona görə ki, onlar vaxtında xəstəliyə qarşı profilaktik özlərini qoruya bilsələr, eyni zamanda xəstəliyə düçar olan sonra vaxtında həkimə müraciət etsələr və vaxtında müalicə alsalar, bir çox fəsadlara rastlaşa bilməzlər. Və eyni zamanda bir həkim kimi bizim daha çox rastlaşan məsələlər var ki, yəni tutaq ki, sonsuzluğa bağlı ailələr gəlir ki, eyni zamanda elə insanlar gəlir ki, onlarda məsələn cinsi zəiflik var və digər problemlər var ki, həmin insanlar əgər vaxtında müraciət etsələr, əlbəttə ki, o problem gəlib çıxa bilməzlər və o problem onların həyatında narahatlıq törədə bilməzlər. Və bütün bunların hamısının yaranmasında, əlbəttə ki, cinsi zəifliyin, sonsuzluğun yəni meydana gəlməsində bir sıra faktorlar iştirak edir ki, bunlardan da ən başlısı əlbəttə infeksiyalardır və infeksiyaların insan orqanizmində törətdiyi fəsadların biz vaxtında qarşısını almağa borcluyuq. Ona görə ki, belə bir deyim var, belə bir məfhum var ki, infeksiyanın orqanizmə daxil olması hələ xəstəliyin yaranması demək deyil. Əgər bədən, insan orqanizmi, yəni makroorqanizmin müqavimət qabiliyyəti, immuniteti nə qədər güclü olsa, bir o qədər də həmin xəstəliyə qarşı mübarizə apara bilər və öz-özünü qoruya bilər. Ona görə də bizim bir həkim kimi vəzifəmiz həmin faktorları inkişaf etdirmək və insan orqanizmə daxil olan infeksiyaların onun orqanizmə fəsad törətməmiş, yəni digər vasitələrin onu orqanizmə xaric etmək də ibarətdir. Və belə bir məsələni həyata keçirmək üçün əlbəttə ki, insanda yəni həkim kimi yəni böyük bir peşəkarlıq olmalıdır. Eyni zamanda həkimlərin əlinin altında çox böyük imkanlar olmalıdır. Bunların laborator şəraiti, bunların aparatları deməli müalicədə aparaturanın yəni rolu danılmazdır və belə bir vəziyyətdə avadanlı əlbəttə belə bir vəziyyətdə elmin son aliyyətlərindən inkişaf edən doktor Can Polad Klinikasında əlbəttə ki bu şərait yaradıb ki həmin xəstələr vaxtında və düzgün müalicə ala bilsinlər. Və vaxtında və düzgün müalicə alan insanda əlbəttə ki fəsadın miqdarı da az olacaq, eyni zamanda şikayətlər də azalacaq. Və mən demək istəyirəm ki, insan orqanizmə daxil olan infeksiya müxtəlif yollarla onun orqanizmə daxil olur. Yəni qalxan və o yenə yol vasitəsilə infeksiya orqanizmə daxil olduqdan sonra orada özünə məkanlaşandan sonra, özünə yer tutandan sonra iltihaba xas olan bütün xüsusiyyətlər özlərini göstərməyə başlayır və insanlarda artıq orqanizm müqavimət qabiliyyətinin gücündən asılı olaraq və xəstəliyin üzə çıxma demək təzahürləri müxtəlif formada olur. Və belə hallarda biz əlbəttə yenə fikir verməliyik ki, infeksiyanın daxil olması, infeksiyanın növü çox vacib şərtdir. Bunu vaxtında araşdırma və vaxtında tapmaq lazımdır. Və mən ümumi deyə bilərəm ki, yəni infeksiyanın növündən asılı olmayaraq, yəni meydana çıxan bəzi əlamətlər var ki, bu əlamətlər bütün xəstələrə xas əlamətlərdir və bu xəstəlik əlamətlərini biz əlbəttə ki, sıralasaq, bu xəstəlik əlamətlərini biz desək, xəstələr özlərində vaxtında bu əlamətləri hiss etsə, əlbəttə həkimə müraciət etsə, əlbəttə peşəkar həkimlərə, bu işi bilən həkimlərə, onlar bir sıra xəstəliklərdən sığortalanırlar və bir sıra xəstələr onların orqanizmi artıq deməli öz işini görə bilmir. Və belə ki, mən demək istəyirəm, infeksiya orqanizmə daxil olduqdan sonra birinci onun törətdiyi xəstəliyin demək əlaməti əlbəttə ki, hərarəti müəyyən də qalxması ola bilər. Eyni zamanda burada CD fazının pozulması ilə baş verən əlamətlər, yəni tez-tez qırıq-qırıq və CD getmələr, CD yenə bəzi vaxt göynəmə, yandırma, azışmasının olması və səhər tezdən yuxudan duranda yəni cinsiyyət orqanında deməli azışmanın olması, eyni zamanda hətta bəzi insanlarda belə olur ki, yəni elə hiss ki, qarışqa gəzməsi hissi kimi his var orqanizmində. Və eyni zamanda həmin insanlarda infeksiya daha da inkişaf etdikcə bu əlamətlər müəyyən qədər içsə belə, deməli, hansısa bir soyuq olduqda və yaxud da bir əlverişli şəraitə düşdükdən sonra bu əlamətlərin təzədən təkrar olması və qısa müddətlərin özünü göstərməsi halları mümkün ki olsun. Və bundan başqa deməli həmin xəstələrdə gecə və gündüz CD frazının pozulması hallarına rast gəlir ki, əsasən gecələr CD tez-tez yataqdan qalxma və tez-tez CD getmə onları narahat edir. Və bundan başqa CD gedəndə CD-nin sürətində müəyyən qədər dəyişilmələr baş verir. Eyni zamanda dağılma, qoşa getmə, haçalama hisslərinin o deməli formada CD getmə halları olur ki, buna da diqqət etmək lazımdır.
Bundan başqa, yəni digər bir məsələ haqqında deməsini bilməli, əsasən burada ağrı hissinin meydana gəlməsi və sidik cinsiyyət sistemində olan infeksiyaların törətdiyi ağrıların özünə məxsus xarakterik bir əlaməti var ki, bunlar çox intensiv xarakterli olmasa belə, bunların gedişatı uzun müddətli olur. Eyni zamanda bu insanları çox narahat edir, yəni yorucu ağrılardır. Və bu ağrının uzun müddətli olması, eyni zamanda yorucu xarakterli olması və ağrının iradəsi etdiyi, yəni o tam yayıldığı nöqtələr çox xarakterlidir. Və belə, burada biz baxırıq ki, qarın əsasən aşağı üçdə bir arası, yəni göbəkdən aşağı nahiyə, eyni zamanda deməli, düz bağırsağa, budun iç tərəfinə, eyni zamanda deməli, arxa deməli, büzdün layısına verilən ağrı və cinsiyyət orqan əsasına yayılan ağrı deməli, xarakter qoyur. Və bu ağrının əsasən CD frazla deməli, əlaqəsi olur və CD frazı müəqqədə gecikdə və yaxud da CD frazına tərəsi getdə insanlarda ağrılar daha da deməli, intensivləşir və bu ağrını digər ağrılarına qarışdırmaq olmaz. Və burada əlbəttə ki, aparmadır çox böyük deməli, diferensiyasiya ki, ağrının CD cinsiyyət sistemindəmi, yoxsa mədə-bağırsaq sistemindəmi, yoxsa ki, orqanın digər nahiyəsində olan ağrılarla əlaqəsi var, yoxsa yox. Və burada digər bir məsələ onu demək istəyirəm ki, ümumiyyətcə, prostatın zədələməsinə asılı olaraq deməli, CD ifrazında olan dəyişikliklərin xarakterində dəyişiklik gedir. Və CD ifrazında, ola bilsin ki, prostatda əgər xroniki prostat əlamətləri meydana gəlibsə və bu kataral fasadı fazalsa, CD ifrazının deməli, tez-tez və 40-40 gedməsinə rast gələcək. Amma əgər prostatın artıq böyüməsi halları baş veribsə, hiperemiya baş veribsə, ödəmləşmə baş veribsə, CD ifrazının ləngiməsi və CD ifrazının ləngiməsinə əlaqədar deməli, xəstələrin narahat edən yəni CD-yə getmələrin deməli, daha da çətinləşməsi prosesində birləşir və belə xəstələr güc belə CD-yə gedə bilər, vermə də gedə bilər. Hətta bəzi vaxtlar olur ki, yəni bunlar müəyyən bir müddət gözləyir ki, CD-yə getmə halları bunlarda baş verə bilsin. Eyni zamanda burada üçüncü bir hal meydana gəlir ki, yəni cinsiyyət sistemində olan cinsi deməli, fəaliyyətdə baş verən deməli, dəyişikliklər özünü göstərir ki, və xəstələrdə cinsi həvəsin və marağın azalması, eyni zamanda cinsi həvəsin və marağın azalması ilə insanın demək ki, həyatında sönükləşmə baş verir. Və belə insanlar ümumiyyətcə əsəbi olurlar və yorğun olurlar. Belə insanlarda ümumiyyətcə biz dediyimiz kimi həm yuxunun pozulması, həm CD frazının pozulması, həm cinsi funksiyanın pozulması nəticəsində həmin insanlarda demək ki, sinirsində çox böyük dəyişikliklərlə rastlaşmış olur. Və belə insanlar əsasən, yəni deməli, bütün insanlardan qaçır, cəmiyyətdən qaçır və onlar təkliyi sevirlər. Demirək ki, özlərinə daha çox qapılırlar və belə insanlarda əsəbi hallar meydana gəlir və onlar demirək ki, çox adi bir qıcağa qeyri-adi bir cavab reaksiyası verirlər ki, və bundan hətta özləri sonra peşman olar ki, yəni bu cavab reaksiyasını verməyin nə mənası var idi. Və belə insanlarda yorğunluq, əzgilik halları, belə insanlarda eyni zamanda baş ağrılarını, yəni əsasən günün ikinci yarısında baş verən, meydana gələn baş ağrıları özünü göstərir. Və bəzi hətta deməli, gözün seyirli qışasında hiperemiyanın meydana gəlməsi, bir sıra insanlarda saçın tökülməsi halları və eyni zamanda yuxunun pozulması halları meydana gəlir. Və yuxunun pozulmasının hallarının meydana gəlməsi artıq orqanına gedən digər orqan və funksiyanın pozulmasına gətirib çıxarır ki, burada ürək qan damar sistemində, mədə bağırsaq sistemində, eyni zamanda tənəffüs sistemində, hərəkət dayaq sistemində çox böyük ağrılar meydana gəlir və çox böyük deməli pozuntular özünü göstərir. Belə ki, ürək qan damar sistemində deməli sinənin arxasında elə bir iynə batma kimi hisslər olur. Eyni zamanda həmin insanlarda bəzən hətta ürəyin ritmini pozulmasına qədər gəlib çıxan deməli nevrotik dəyişikliklərlə özünü göstərmiş olur. Və eyni zamanda bəzi insanlarda olur ki, deməli, mədə-bağırsaq sistemində səhər-səhər yuxulandığında ağzında acılma olması, köpün qazının olması və bəzən deməli, həmin insanlarda üstünün pozulması halları meydana gəlir və belə hallarda da deməli, ola bilsin ya qəbizli, ya da ki, diari hallarının olması və yaxud da onların növbələşməsi və yaxud da ki, qəbizliyin daha çox üstünlüyü təşkil etməsi özünü göstərir ki, bu da doğrudan çox ağır bir patoloji haldır. Çünki mədə-bağırsaq sistemində həm immunitetin pozulması gedir, həm də sinir sistemində olan dəyişikliyin nəticəsində və eyni zamanda o qəbizlik halları yarandığından üçün demək toksik maddələrin xaric olması ləngidiyinə görə təzədən geri sorulma halı baş verir ki, bu geri sorulma halı nəticəsində də artıq deməli həm sinir sistemində o anızılın artması, eyni zamanda xəstələrdə bəzi vaxt süslüyün meydana gəlməsi, eyni zamanda dərinin, rənginin deməli, avazılması, turqorun pozulması, dəri üzərində kəpəkləmələrin meydana gəlməsi və dəri üzərində cibzələrin meydana gəlməsi hallarla rastlaşılır. Və belə insanlarda bilirsiniz, yəni çox vaxt müraciət edirlər, yəni qeyri mütəxəssislərə və ola bilsin ki, hansısa bir kosmetoloqa və da kiməsə müraciət edir. Bu arada o cibzənin yığışdırma cəhd olunması özü uğursuz da nəticəncə ona görə ki, bunun əsası kökü qalır önsən orqanında. Və biz bir həkim kimi əlbəttə ki, bunun əsasını, kökünü qazmalıyıq. Ona görə də
bir həkim kimi əgər tutaq ki, o cüzəni tək yığışdırma cəhd etsəm belə, bu doğrudan çox böyük patoloji hal yarada bilər və burada qorxu halların meydana gəlməsinə xəstələr rastlaşa bilər. Ona görə də bunun törədən səbəb kimi hansı bir problem yaranıbsa onu aradan qaldırmaq və onun törədicisi, yəni infeksiyası aşkar olmalıdır. Həmin xəstəliyin kökündə duran səbəb aşkar olmalı ki, bu arada qalsın. Çünki burada artıq qəbzi meydana gəlibsə, artıq mədənin yuxarı şöbələrində baş verən dəyişikliklər, məsələn, xroniki qastitin yaranması, hətta bəzi vaxt mədə yaralarının meydana gəlməsi, eyni zamanda öz içərisində durğunluğun meydana gəlməsi, xolestin yaranması və digər hallar özünü göstərir ki, burada mədə altı vəzinin pozulmasına qədər gəlib çıxan hallar və həzm sistemin pozulması meydana gəlir. Aha. Və bu maddələr maddəsinin pozulması, metabolik dəyişikliklərin yaranmasına gətirib çıxarır ki, və bütün bunların aradan qaldırılması üçün əlbəttə ki, bunun tam, yəni həkim araşdırmalı və bunun əsasını kökünü tapmalıdır. Ona görə də mədə-bağırsaq sistemində baş verən bu dəyişikliklər artıq ikinci olaraq immunitetin zəifləməsinə gətirib çıxarır ki, artıq orqan müqavimət qalıb tam aşağı düşür və xəstələrdə iştahının pozulması halları meydana gəlir. Ya bəzi vaxtda patoloji iştahının artması və yaxud da patoloji iştahının azalması hallarında xəstələr rastlaşır ki, bunu da hansısa bir maddin, deməli, vitamini verməklə və yaxud hansısa bir formada yəni buna təsir göstərməklə bu iştahını bərpa etməyə çalışırlar ki, bu da düzgün deyil. Ona görə ki, orqanizm həmişə öz-özünü balanslaşdırır. Orqanizm öz-özünü idarə edir və orqanizmə gedən bu proseslər əgər doğrudan da dərinləşibsə, artıq bunu bu insanların balanslaşdırması çətin olacaq. Ona görə də hətta orqanizmə kənardan verilən o dərman vasitələri onun xeyrini yox, ziyanını işləmiş olur. Və biz ona görə də təklif edirik ki, yəni bütün insanlar özündə hansısa bir hal, hansısa bir deməli anlaşılmazlıq hiss etsə, onda ilk növbədə əlbəttə həkimə müraciət etsinlər və həkimin tövsiyəsini başa görə bilsinlər. Bax, o sual vermək istəyirdim. Həkim, bu indi biz infeksiyalardan danışırıq da, insanın yoxdur. Bəli. Bu infeksiyaların ümumiyyətlə insanı narahat etməyi gündəlik olaraq müəyyən orqanizmdə ağrılar hiss olunur, yoxsa bu ara sıra deyək ki, bir gün olur, sonra üç gün olmur, təkrar bir də həmin ağrılar olur? İnfeksiyanın orqanizmə daxil olan sonra, yəni insan orqanizmə keçdiyi, yəni inkişaf dövrü, yəni inkubasiyon dövrü var, ondan sonra kəskinləşmə dövrü var, yəni yarım kəskin dövrü var, eyni zamanda xronikalı keçməsi dövrü var. Yəni bu dövrlərin özlərinin müxtəlif formada təzahür etmə formaları var. Ona görə də xəstəliyin hansı stadiyada olması, yəni infeksiya törədicisinin hansı stadiyada olması və eyni zamanda orqanizmin özünün immunitet qabiliyyətinin nə səviyyədə olması bu ağrıların təzahür etməsinə şərait yaradır. Əgər tutaq ki, xəstəlik xroniki vəziyyətdə isə, xroniki vəziyyətdə olan xəstəlik deməli, artıq çox kəskin ağrıların özünü göstərə bilməyəcək, çox kəskin əlamətlər burada olmayacaq. Amma infeksiya öz daxilində, insan daxilində özünə yer edib, yataq edib, burada deməli öz işini görür və müəyyən bir vaxt olduqda, immunitetin zəifləməsi olduqda, insanda məsələn tutaq ki, yuxusuzluq olarsa, eyni zamanda soğuda qalarsa, əsəb olarsa, yorğun olarsa, halsız olsa bu vaxtı həmin xəstəliyin əlamətlərinin inkişaf etməsi özünü göstərəcək. Amma adi vaxtlarda ola bilsin ki, əlamətlər o qədər bəzi vaxtda kompensasiya ola bilər. Ona görə də bu xəstəliyin əlamətlərinin hansı formada üzə çıxması hələ o deməkdir ki, doğrudan da bu insan sağlamdır, yoxdur və yaxud da sığ xəstədir. Bu xəstəliyin üzə çıxması, xəstəliyin əlamətlərinin meydana gəlməsində orqanizmə daxil olan mikroorqanizm qədər dediyimiz kimi makroorqanizm, yəni insan orqanizminin özündə böyük rolu var. Ona görə də buna mən diqqət etmək istəyirəm ki, yəni həmin insanlar buna aldanmasınlar və buna çaşmasınlar. Və burada ümumiyyətcə xəstəlik insan orqanizminə qaldıqca başlayır deməli orqanizm müqavimət qabiliyyətini təmiz aşağı salmağa və orqanizmə gedən maddələrin maddəsinin pozulmasına, endokrin sistemində baş verən dəyişiklik, sinir sistemində yaranan yorğunluq, eyni zamanda orqanizmin özündə baş verən patoloji dəyişikliklərin nəticəsində bir sıra hallar, bir sıra deməli formalar meydana çıxır ki, burada biz əsasən bunun ağrılaşmaların iki forması haqqında müəyyən qədər bir məlumat vermək istəyirik ki, burada cinsi zəiflik və eyni zamanda sonsuzluq haqqında mən məlumat vermək istəyirəm. Və niyə görə? Ona görə ki, ümumiyyətcə cinsi zəiflik məsələsi, biz buna həmişə diqqət etməliyik. İnsan orqanizmində emosional sferanın deməli təminatçısı kimi cinsi zəifliyin çox böyük rolu var. Və hətta deməli Kant belə demiş ki, hər bir nevroz xəstəsinin arxasında hansısa bir cinsi patologiyanın deməli cinsi infeksiyanın dayandığına biz diqqət etməliyik. Ona görə də biz fikir verməliyik ki, doğrudan da əgər insan orqanizmində hansısa bir özünü idarə edə bilməmək, yəni onda nevroloji bir dəyişiklik yaranmışsa, kardiyal tüplü ensidə yaranmışsa və yaxud da qarışıq tüplü ensidə yaranmışsa və hipotonik və yaxud da hipertonik tüplü deməli ensidə yaranmışsa bunun əsasını axtarıb tapmaq lazımdır. Və burada yəni xəstəliyin üzdə olan o əlamətlərinə baxıb yəni çaşmağa ehtiyac yoxdur. Və belə insanlar əlbəttə ki, vaxtında yenə deyirəm, həkim androloglara müraciət etsələr, biz əlbəttə ona
kömək etmiş olaraq. Və mən deməsəm nəyə görə? Cinsi zəifliyin yaranmasında bir məsələ var. Yəni cinsi zəifliyin, yəni insanlar çox sadə bir xəstəlik kimi yanaşırlar. Və belə hesab edir ki, cinsi zəifliyə yaxşı, bu cinsi zəifliyə nəyə daşılır? Ab cinsi zəiflik insan orqanizminə gedən bir sıra prosesləri tənzimləyir. Belə ki, cinsi zəifliyə biz vaxtında müraciət etsək, həmin insanı gələcəkdə infarktdan mühafizə edirik. Cinsi zəifliyə biz vaxtında müraciət etsək, həmin insanı gələcəkdə insultdan mühafizə edirik. Cinsi zəifliyə biz vaxtında müraciət etsək, ağır depresiyon sindromu düşməmiş xəstələri insanları həyata qaytarmış olur və ağır depresiyon sindromu düşməmiş xəstələr həyata qayıtdıqda bunlar deməli iş qabiliyyəti artır, bunlar deməli ailəyə qarşı, özlərinə qarşı, evladlarına qarşı, yəni cəmiyyətə qarşı tələbkarlığı artır, eyni zamanda məsuliyyəti artır və ona görə də cinsi zəifliyin yaranmasının son fəsadı özü belə gətirib çıxar insanlarda çox ağır depresiyon sindromu, çox ağır deməli infarkt xəstəliyi, çox ağır deməli ürəkdə ritminin pozulması, aritmi hallarının meydana gəlməsi, insultun yaranması, eyni zamanda orqanizmin digər nahiyələrində çox ağır patoloji halların meydana gəlməsi gətirib çıxarır. Ona görə də cinsi zəifliyi olan insanlara, yəni sadə formada yanaşmaq ki, hansısa bir dərman vasitəsini içməklə güya ki, bu sindromdan o azad olacaq, bu mümkün deyil və buna kim cəhd edirsə əlbəttə uğursuzluq nəticələnir. Ona görə ki, cinsi zəifliyin yaranmasının özündə dediyimiz kimi infeksiyanın rolu var. Bundan başqa cinsi zəifliyin yaranmasında damar patologiyasının rolu var. Damarlarda arteriyal damardımı və yaxud da venöz damardımı və yaxud da venöz damara qapaq sistemində olan dəyişiklikdirmi? Bunun özünün yəni müəyyən bir rolu var. Metabolik sindromun rolu var. Burada şəkərli diabetdirmi, hansı formadadır, damarlar hansı formada zədələnib, eyni zamanda həmin insanlarda arteriyal hipertenziya xəstəliyinin deməli olub-olmaması vacib rol oynayır. Eyni zamanda həmin insanlarda deməli cinsi zəifliyi olan insanlarda biz fikir verməliyik ki, deməli endokrin sistemində hansı dəyişiklik edir? Yəni endokrin sistemində pozuntuları, məsələn, hipofiz, eyni zamanda qalxanvari vəz, eyni zamanda mədaltı vəz, eyni zamanda böyrəkli vəzin pozulmaları, yəni cinsi zəifliyin yaranmasına və gətirib o cinsi zəifliyin inkişaf etməsinə şərait yaradır. Eyni zamanda biz burada fikir verməliyik ki, insanlarda baş verən bu dəyişiklik əzələlərinə bağlıdırmı, sinir sisteminə bağlıdırmı, burada nevrotik dəyişiklik varmı və yaxud da burada hansısa bir dərman preparatını qəbul edir, onun nəticəsində yaranır. Yəni çünki bilirsiniz, elə xəstələr var ki, ona ola bilər ki, yəni hansısa bir dərman vasitəsini təyin etmək mümkündür, amma cinsi zəiflik yaradan dərman vasitəsi təyin etməklə insanlarda cinsi zəiflik daha da artmasına gətirib çıxarlar. Və bunun artması, bunun inkişaf etməsi deməli qan dövranının zəiflənməsinə, ümumi yəni qan dövranının sürətinin azalmasına, eyni zamanda cinsi fəaliyyətin azalmasına gətirib çıxarır. Və bütün bunların hamısına biz fikir verdikdə və bunu aradan qaldırmağa cəhd etmədikdə deməli xəstələrdəki bu əlamətlərin inkişaf etməsinə və xəstələrdə bəzi vaxt bilirsiniz, yəni insanlar cinsi zəifliyin ən böyük təzahür formalarından biri də toy gecəsi uğursuzluq. Yəni biz buna diqqət etməliyik və toy gecəsi uğursuzluğa biz son vaxtı fikir veririk, yəni deməli rast gəlmə ehtimalı artıb, çoxalıb. Yəni bu məsələ nə qədər gizlədilsə belə, yəni bu bilirsiniz ailələrdə o qədər yəni məxfi xarakter alır ki, yəni bunu istəyəmlər ki, yəni hətta qonşular bilsin, qohumlar bilsin, amma bəli, bunu nə qədər istəsələ belə illərlə olur ki, yəni xəstə olur, gəlib müraciət edir və 3 ildir, 5 ildir ailə qurub, sonsuzluqla xəstə bizə müraciət edir və biz ona söhbət edəndə aşırı olur ki, hətta bu insanlarda nəinki sonsuzluq, bundan qabaqda bu insanda toy gecəsi uğursuzluğu var. Hələ 3 ildir, 5 ildir bu insanlar yaşayır və bunlarda olan bu problemi, bu məsələni özlərinə başqa heç kim bilmirlər. Və ona görə də bu qədər ağır bir problemin altında, bu boyda stresin altında yaşayan insanda hansı sağlamda söhbət edə bilər? Və belə bir məsələni hətta olub ki, yəni bir neçə klinikalarda olublar. Həmin xəstələr yəni müalicələrə təyin olunur və o müalicələrin əlbəttə keyfiyyəti olmayacaq, effekti olmayacaq, yəni bunun səbəbi tam araşdırılmayıb. Lakin biz Dr. John Bolt klinikası olaraq bu məsələləri doğrudan da geniş araşdırılmasına, geniş yəni bunun üzrə çıxmasına və bu patoloji halın yaranmasına şərait yaradan səbəbi aradan qaldırmasına kömək edirik. Və burada mən deməsəm ki, yəni bizim klinikada yəni bu məsələnin digər bir nahiyəsinə qayıtmasam ki, yəni müalicənin aparılmasında biz çox böyük demək rəyləşlər əldə etmişik. Ona görə ki, tək dərman vasitəsinin aparılmasında bu problemi həll etmək əlbəttə ki, qeyri-mümkündür. Burada biz bir sıra deməli fizioterapevtik üsullardan istifadə etməklə və eyni zamanda dərman preparatla onları birləşdirməsi ilə çox böyük uğurların əldə olunmasına nail olur. Və ola bilər ki, yəni illərlə, yəni mən sizin dediyinizsə dedim ki, yəni 2 il, 3 il, yəni 5 ay, 6 ay, yəni toy gecəsi uğursuzluğunun təsir altında yaşayan insanlarda bu problemi aradan qaldırmaq üçün əlbəttə ki, burada psixoloji stabillik yaradılmalıdır. Eyni zamanda həmin insanlarda bu problemi törədən səbəb kimi hansı bir faktorsa araşdırmaq və onu yəni aradan qaldırmağa cəhd etməlidir. Və bu insanlar qısa müddət ərzində effekt hiss etməsə, bunlar təzədən depressiya vəziyyətinə düşürlər. Ona görə də həmin insanlarda qısa müddətli bu problemi aradan qaldırmaq üçün biz əlbəttə fizioterapiya üsullarından deməli çox düzgün formada, elmi cəhətdən araşdırılmış formada yəni istifadə edir. Və burada bəzi insanlar elə hesab edir ki, fizioterapiyanın hansı formasında necə olsa istifadə etmək, amma belə deyil.
Çünki hətta bizdə məsələn burada lodapın imkanına və yaxud da ki, delfinin imkanına istifadə etdə bəzi xəstələr var ki, bunu biz istifadə edirik, digər bəzilərində istifadə etmirik. Ona görə ki, ola bilsin orada hansısa damarda bir patologiya var və damarda o patologiya elə ağır forma ki, orada məsələn lodapın imkanları biz istifadə edə bilmirik. Amma ki, bunu biz elmi cəhətdən araşdırandan sonra ki, yəni bu hansı formada dəyişiklik var və ona uyğun da həmin prosesi aradan qaldırmasına kömək edirik. Və mən demək istəyirəm ki, burada cinsi zəifliyin yaranmasında hansı səbəbin olması vacib şərtdir və bu səbəbi aradan qaldırmalıyıq. Digər bir məsələ demək istəyirəm ki, ümumiyyətcə cinsi zəifliyin yaranmasında damar patologiyasından başqa damarın endotel qişəsində azotoksin miqdarında olan baş verən dəyişiklik özü də vacib rol oynayır. Və ona görə də bütün bunların hamısını aradan qaldırmaq üçün əlbəttə ki, düzgün araşdırma və düzgün deməli diaqnostika aparılmalıdır və düzgün diaqnostika sonra düzgün müalicə olunmalıdır. Və eyni zamanda infeksiyanın törətdiyi ən ağır patologiya hallardan biri də əlbəttə ki, sonsuzluqdur. Və sonsuzluq bilirsiniz nə qədər ağır bir problemdir və bu problem haqqında, yəni doğrudan da biz neçə illərdir danışırıq və bu problemin hansı səviyyədə getməsi, hansı səviyyədə müalicələrin aparılması haqqında hələ də doğrudan da çox böyük irəliləyiş əldə olunmayıb. Bilirsiniz, yəni müxtəlif vaxtlarda məsələn qadınların müalicə olması və yaxud da kişilərin müalicə olması, bunların yəni müalicəsində aparılan və sanki ayrı insanlar kimi. Bəli, sanki ayrı insanlar kimi. Eyni zamanda bunların müalicəsində aparılan, yəni texnologiyanın istifadə olunması və diaqnostikanın aparılmasında buraxılan səhvlər, yəni gözə çarpan səhvlər var ki, insanlar baxır doğrudan insan, yəni həmin insan 3 ildir, 5 ildir verdiyi əziyyətə görə digər insanlar bilmirəm söz tapıb demək mümkün deyil. Ona görə ki, bu insanlarda elə bir vəziyyət yaradır ki, yəni yazılır ki, yəni spermatozoidlərin miqdarı məsələn 500 milyon, 600 milyon, 400 milyon, yəni nə qədər insan baxır, yəni bu boyda spermatozoid olarmı? Və biz baxırıq və yoxluq doğrudan heç bir insanda 5 dənə, 3 dənə spermatozoid yoxdur. Ona görə də bu formada insanın aldadılmasına, yəni yönəldilmiş hərəkətlər etməyə ehtiyac yoxdur və biz həmişə insanların tam öz iştirakını, yəni bütün məsələlər həyata keçirilir və sonsuzluğun yaranmasında səbəb kimi hansı faktor iştirak edir, yəni insanlar özünü çox qəşəng bilir və sonsuzluğun aradan qaldırılması üçün Dr. Can Polad klinikasında aparılan işlərin nəticəsində xəstələr 2 ay, 3 ay, maksimum 4-5 ay ərzində bu məsələnin artıq yekunlaşması ilə deməli özləri şahid olurlar və bu məsələ 3-4 ərzində yekunlaşır. Ona görə ki, bu məsələni uzun müddət uzatmağa və yaxud hansısa bir yəni, vaxt almağa ehtiyac yoxdur. Həm bu insanlara verilən maddi ziyandır, həm verilən mənəvi ziyandır, həm də bu insanlarda baş verən bu psixoemosional dəyişiklik artıq orqanizmə digər patologiyalar meydana gəlməsə gətirir. Səbəb olur, bəli. Ona görə də bunun yaradan səbəb kimi, yəni sonsuzluğun yaranması, sonsuzluğun inkişaf etməsinə aradan qaldıran faktorları yəni tapmaq və bunun üçün ailə müayinə olunmalıdır. Və biz həmişə deyirik, sonsuzluq bir nəfərin xəstəliyi deyil, bu ailənin problemidir. Və bu problemi aradan qaldırmaq üçün ailənin hər iki üzvünün iştirak etməsi, hər iki üzvünün digər yəni vətən deməli onun partneri haqqında məlumatı olması, orada olan patologiya haqqında hər iki ailə üzvünün məlumatı olması vacib şərtdir. Və burada əlbəttə ki, yəni biz belə isə bir, yəni, bir məsələ var ki, burada da ciddi məsələlərdən biri, birincili və ikinci sonsuzluq məsələsi var. Və hesab edirlər ki, əgər bir nəfər o insanın, yəni artıq deməli evladı varsa, ikinci uşağı olmasa bu problem deyil, deməli burada nəsə digər adamlar problem. Amma elə deyil. Yəni burada ikincili sonsuzluğun yəni, meydana gəlməsi, yaranması problem var. Və buna diqqət etmək lazımdır. Yəni ümumiyyətcə, birincili və ikinci sonsuzluğun yaranması, eyni zamanda deməli sonsuzluğun yaranmasında qadın və kişinin rolu, eyni zamanda bunların orasının hər ikisinin rolu danılmazdır və bunların hər ikisinin rolunu, hər ikisinə fikir vermək lazımdır. Və burada da əlbəttə ki, dediyimiz kimi, yəni kişilərdə ən çox deməli rast gəlinən, ən çox yəni kişilərdə bizim rast gəldiyimiz digər ağır bir patolog kimi varkaserin əməliyyata cəlb olması, yəni bu məsələdə onu... də tələsmək lazım deyil və bu gələn verilişdə inşallah danışaq həkim, çünki artıq vaxtımız yekunlaşdı. Təşəkkür edirəm dəvətinizi qəbul edib gəldiyinizə görə. Hörmətli tamaşaçılar, siz isə lider kanalından ayrılmırsınız, çünki nahardan əvvəl proqramında görüşəcəyik.